Çətənin hərəkəti, idrakda beynin hərəkətidir. Beyin hərəkətə gəlir, təfəkkür deyil. Ancaq psixomotorda isə bədənin hərəkəti, yazır, məsələn, deyir ki, rəqs edir, çəkir, rəsim düşünə bilərik, rəsim dərsi, idman dərsi, fiziki tərbiyə düşünərik. İndi psixomotor taksonomiya ilə bağlı düşən suallardan birini deyim ki, psixomotor taksonomiyanın mərhələləri hansılardır? Belə bir sual düşünürsünüz. Mexanizmləri mənimsəlməsi, mükəmməl icra, ormanlaşma. Bir də deyəsən, siz dedin, absolut taksonomiya mərhələləri hazır olmaq, hiss etmək, təqlid etmək, mükəmməl mexanizm, mükəmməl icra, mükəmməl icra, uyğunlaşma və yaratma. İndi biz necə eləyək ki, bax yenidirəm, bundan əslində sual sadəcə düşür ki, hansılarda seçin. Yəni, bunu normal, amma bunu dərk edən insan dərhal onu tapacaq. Siz onu sadəcə necə, ardıcılıqla bəs necə yadda saxlayırsınız, daha yaxşı. Yəni, bu belə bir yarışa çıxan, necə hiss edirsiniz? Yarışa çıxan onlar, məsələn, öz potensialı hiss edirsiniz. Yəni, belə deyəkdə, bunu yenə obrazlı şəkildə demişəm ki, məsələn, Ceyhun obrazı. Yəni, insanı siz bu obrazları düşünürsünüz, konkret göz önünə obraz gəlir, elmi cümlələri başa düşünürsünüz. Siz burada deyilmi, sadəcə obrazlıqla birləşir. Ceyhun müəllimi məşqçisi, məsələn, idman müəllimi ona qatışı öyrələcək. Bu zaman Ceyhun əvvəlcə hiss etməlidir. Hiss etmə bərabər